Nazir Kabinetin qərarı ilə Təhsil Nazirliyində kollegi iclası keçirilib. Tədbirdə Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin müdiri Fərəh Əliyeva, kollegi üzvləri, Nazirliyin struktur bölmə rəhbərləri və Ali Təhsil Məsələlərinin rektorları iştirak ediblər. Təhsil Naziri Ceyhun Bayramov iclası giriş sözü ilə açaraq, ölkə prezidentinin rəhbərliyi ilə son illərdə təhsil sahəsində əldə olunan uğurlu nailiyyətlərdən söz açıb. Bu sahədə aparılan əsaslı islahatları diqqətə çatdırıb. Sonra Təhsil Nazirinin müavini Firudin Qurbanov Paris Nazirlər Konfransının nəticələri və qarşıda duran əsas vəzifələr mövzusunda məruzə ilə çıxış eləyib. Firudin Qurbanov Paris Nazirlər Konfransı bəyannaməsi və Bologna Siyasət Forumu bəyannaməsinin əsas müddəaları barədə məlumat verib. Nazir Mavini bildirib ki, Paris Nazirlər Konfransı bəyannaməsində diplomların tanınması üzrə Lissabon Konvensiyasının tətbiqi sayəsində problemlərin həllinin diqqətdə saxlanılacağı, Erasmus Plus proqramı, mobillik, inklüzivlik, ömür boyu təhsil, fənlərarası əməkdaşlıq, elm, təhsil və innovasiya sayəsində sinerjinin inkişafı məsələlərinin dəstəklənməsi qeyd olunur. Təhsil Nazirliyinin Elm, Ali və Orta İxtisas Təhsili Şöbəsinin müdiri Yaqub Biriyev 2018-2019-cu tədris il üzrə Azərbaycanın ali təhsil müəssisələrinə tələbə qəbulunun nəticələri barədə məruzə ilə çıxış eləyib. Şöbə müdiri ali təhsil müəssisələrinin bakalavriat səviyyəsinə qəbul imtahanlarının statistik təhlili son 5 tədris ilində 1-ci, 4-cü ixtisas qrupları üzrə müsabiqədə iştirak edən abituriyentlərin imtahan ballarında əhəmiyyətli artımın olması və müəllimlik peşəsinin artan nüfuzu ilə bağlı geniş məlumat verib. Daha sonra məruzələrlə bağlı çıxışlar dinlənilib, gündəlikdəki məsələlərə dair təkliflər səsləndirilib.